Dağlıq ərazilərə yağan leysan yağışı çaylarda sululuğu artırıb. Muxaq çayın bəzi hissələrinin məcrasından çıxması nəticəsində Bəhmətli kəndinin fındıq bağlarına və həyətyanı sahələrə sel suları dolub. Bizim bağlarımız hər il suyun içində qalır. Həyət bacamız suyun içində, mal tövləsi suyun içində. Bir balıcı köməklik istəyirik. Hər ildə bu əziyyətləri çəkirik. Belə şey olmaz axı. Bizi də yəni yaşayışımız yəni çətinləşir, yollarımız bərbad vəziyyətə düşür. Sel daşqınları zamanı Mamruq kəndinin bir hissəsinin rayonla əlaqəsi kəsilib. Tala çayında sululuğun artması nəticəsində rayonun Höytala və Yolayırıç kəndlərində su basma təhlükəsi yaşanıb. Hər il yaz faiz bir həftə, 4 gün, 5 gün yağış yağan kimi bizim kəndin bir hissəsi suyun altındadır. Fındıq bağları, cəmaatın ot yerləri, nə əkiblərsə əkin sahələri hamısı suyun altındadır. Ama bu karşımızda duran küçə, Dəmirən küçəsi. Hər il, ildə iki dəfə suyun içindədir həyətlər. Kəndin içində də su altında qalan həyətlər bu dəqiqə getsəniz var. Müvafiq qurumlar əraziyə ezam olunub. Fəsadların aradan qaldırılması istiqamətində işlərə başlanılıb. Muxaq çaydan, yəni daşan sular gəlib Yevlax, Gürcistan magistral yoluna çıxmışdı. Səhər saat 5-dən burada çalışırıq. 5 dənə texnika ilə bu magistral yolu təmin eləmişik. Muxaq çayda məcradan çıxan suyun qarşısını almaqdan ötürü 4 texnikada Çobankol ərazisində işləyir, hal-hazırda da işlər gedir. Rayon Fövqəladə Hallar Komissiyasından verilən məlumata görə komissiya üzvlərinin iştirakı ilə maşın və texnikalar gecə növbətçiliyinə cəlb edilib. Rasim İslamov, Bəxtiyar Atayev, Aysən Ələkbərova, İTV Xəbər, Zaqatala.